Ləkə problemi bütün insanların, xüsusən də xanımların müəyyən dövrlərdə bir kabusuna çevrilmiş olur. Təbii ki, xüsusən üzün mərkəz hissəsində əksər hallarda rastımıza çıxan tünd qəhvəyi rəngli olan ləkələr bizim melazma deyə adlandırdığımız bir patologiyadır. Ümumilikdə ləkə probleminə isə sadəcə dəridəki bir pigment artışı kimi bəsit bir yanaşma ilə deyil, eyni zamanda dərinin həmin ləkə olan nahiyələrində əlavə strukturların nə qədər nəzərə çarpacağına diqqət etmək gərəkir. Bunların biri də həmin nahiyədə dərdəki damarların görnəkliyidir. Çünki bəzi hallarda melazma və ya daha tünd ləkəsi böyük bir sahədə olan xəstələrdə ləkə fonunda damarlar çox sıx inkişaf etmiş olur və bu da sanki ləkələri qidalandırmış kimi qəbul etmiş oluruq və sırf pigment üzərinə bir müalicələr ayarlayarkən təbii ki, o qədər də uğurlu nəticə əldə etmək mümkün deyil. Ona görə də ləkə bir problemimiz varsa, digər ola biləcək, səbəb ola biləcək faktorlarda nəzərə alaraq kompleks yanaşmanı tələb edən bir durumdur. Burada artıq bizim yardımımıza müasir cihaz texnologiyaları çatır. Təbii ki, bunların da içərisində müasir dövrdə həm Q-switch endoyak lazerimiz və eləcə də BBL lazer texnologiyaları ilə bərabər kombinə müalicələr, ləkə mezoterapiyaları və eləcə də dərman müalicəsi qısa müddətdə daha nəzərə çarpan müsbət nəticələr əldə etməyə imkan verir.